Ata. Dedemin canı kırgındı. Bunu yiyen, bunu ölüyse diriler, diriyse de öler. Evimin birinci qonaqları. Mamın can deyirəm. Xoş gəlibsiniz. Ale, mamın can qırğındır. Ayşin, əllərdə sağ olun. Nuş olsun, nuş olsun. Mamın birinci qonaqlarımız. Əslində mən süfrəşməyi sevirəm. Düzdür, müəllim? Bəli, bəli. Prost, indi vaxtım az idi, deyə test edəsik. Nə sələdim də? Atar da. Super. Nə xoşuma gəl. Elcan deyir ki, sos, Nusrətdəki sosdandır. Elcan belə desən öl. Hə, illə də Allah qədər. Evdə belə, çöldə başladın, ha? Bizdə elə şey yoxdur, bizdə hər şey qarşılıqlıdır. Olar, olar. Mən sizi bir gün tanıdım. Mən bu gün gördüm, əsr. Əsr kim yox, deməli bunlar vəzifələnə bilər dostlar. Biri yeməyi pişirir, biri də qablar yuyur. Əslində gözəl bir şeydir. Paylaşmaq güzəldir, amma... Eşkin. Sən özün nəfərsən abi, nə var, nə var? Bomba kimi, nə var? Nədir, mən indi qablayan görürsə, elə bilsən mən şeyləri. Paylaşdım, paylaşdım. Əzəm Kim başlayır şeylər? Eyb yox, eyb yox, eyb yox. Əsən qəlbi mənim başıma keçirtmə. Başqa nə izdir, nə?